Salam, hörmətli YouTube kanalı və Instagram izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində 6 mərtəbənin 5-ci mərtəbəsində sahəsi 51 kvadrat metr olan 2 otağa düzəldilmiş əla təmiri mənzilimiz satışa çıxmışdı. Qapıda belə bir kladovka yığılmışdı və digər bir kladovka. İlk növbədə mən sizə mənzilin sanitar qovşağına tanış edeyim. Gördüyünüz kimi sanitar qovşağımız kifayət qədər böyük ölçülərdədir. Keçək digər otaqlarla da sizi tanış edeyim. Bu mənzilimizin yataq otağıdır. Mənzilimiz mərkəzdə yerləşir. Dayanacağa, məktəbə yaxınlıqdadır. Ətrafında bir neçə market var. Mənzilimizin böyük otağıdır. Görürsünüz ki, bütün təsisatlarla təmin olunmuşdu. Və keçim sizə digər mətbəxindən tanış edeyim. Bu bizim mənzilimizin mətbəxidir. Gördüyünüz kimi mətbəx də kifayət qədər böyük ölçülərlə təmin olunur. Mətbəximizin digər hissəsi həm də açıq balkon formasını daşıyır. Mənzilimiz 51 kvadrat metrdir. 6 mərtəbənin 5-ci mərtəbəsində əsas qurtuluşda yerləşir. Mənzilimiz bugünkü bazar qiymətindən kifayət qədər ucuz qiymətə satılır. Mənzilimiz haqqında ətraflı məlumat almaqdan ötürü aşağıdakı nömrələrə zəng edib əlavə məlumat ala bilərsiniz. Bizi izləməkdə davam edin.